Teşekkürler Victoria, alkışlar rica edelim. Beni Vüsal Erabil, herkesi salamlayıram, değerli musikçilerimi salamlayıram, ses rejissorunu salamlayıram, hoş gördük. Ve auditoriye sesiniz gelsin görək. Beni, onların sesi geldi. Ve beləliklə akşamınız xeyir olsun hanımlar ve cənablar, ATV'də her akşam verilişində her birinizi salamlayır. Mən Azər Akşam. Teşekkürler. Sağ olun, sağ olun. Ehtiyac yoktur, ehtiyac yoktur. Teşekkürlerimizi bildiririk. Bəli, əziz hörmətli tamaşaçılar, yenə də görüşdük ki, istirahət edək, oynayaq, yarışaq, qalib gələk və gələn qonaqlarımızın kim olduğunu bilək. Bəli. Telefon nömrəsi dəyişmir. Oyunumuzda iştirak etmək istəyənlər mütləq bax bu nömrəyə zəng etməlisiniz. Bunu yadda saxlayın. 497 46 25. Zəng edirsiniz, cavab verirsiniz və ondan sonra da qalib olmaq şansınızı elə burada mənimlə bərabər yoxlayırsınız. Və eyni zamanda qalib olan insanları qarşıdan çox gözəl bir bayramlar gəlir. Bildiyiniz kimi Dünya Azərbaycanlıların Həmrəyliyi günü və yeni il şənliyi gəlir. Bəli, bəli. Ayın 27-si, yəni dekabr ayının 27-si Heydər Əliyev sarayında Barboskini tamaşasına dəvət üçün bilet var və bunu isə qazanmaq lazımdır. Əziz hörmətli tamaşaçılar, ətraflı məlumat toplamaq istəyənlər nömrə ilə bağlı 050 354 90 54-ə zəng etsin. Zəng edin, qalib olun və bileti qazanın. Və nəhayət, bəli, bu gün qonaqlarımız kimlər olacaq? Bu gün biz musiqidən danışacağıq. Bəli, bəli, musiqidən. Musiqini hər kəs sevir. Musiqinin çox müxtəlif janrları var və eyni zamanda da bu müxtəlifi nəzərə alaraq qonaqlarımız da çox müxtəlif qonaqlar olmalıdır. Amma ilk öncə istəyirəm ki, tamaşaçılara birinci sualımı səsləndirim ki, onlar bu müddət ərzində fikirləşsinlər. Diqqətli olun, sual belədir. Qong səsi gəlir belə. 2002-ci ildə çəkilmiş Piyanoçu filmində hansı piyanoçunun həyatından bəhs olunur? Çox asan sualdır, qəlizə oxşar. Bəli, bəli, fikirləşirsiniz, tapan insan zəng edir, cavab verir və biz oynuyuruq, sonda biləcək hədiyəni qazandı, yoxsa yox. Və nəhayət gəldi, çatdı növbə bizim dəyərli qonaqlarımıza. Bugünkü qonaqlarımız kimlərdir? Gəlin onları bir-bir qarşılayaq. Belə birinci qonağımız Azərbaycanın səsi müsabiqəsinin qalibi Mehman Tağıyev. Mehman. Mehman, buyur, mikrofonu götür, salamlaş. Və ondan sonra bizim digər qonağımız var, onu da dəvət edəcəyəm. Sonra yenə qonağımız var, Bəli, bugün qonaqlarımız var, buyur. Çox sağ olun, mən də sizləri salamlayıram. Ekran qarşısında oturan bütün tamaşaçıları salamlayıram. Və bu verilişdə olmağıma görə çox şadam. Əsasən də sizin verilişinizdə. Çox sağ ol, təşəkkür edin. Və bugün Milli Dirçəliş günüdür, bilirsiniz. Bütün Azərbaycan xalqını təbrik edirəm. Bəli. Həm Azərbaycanda yaşayan Azərbaycanlıları və xaricdə yaşayan Azərbaycanlarımızın hamısını təbrik edirəm. Bəli, biz də bu təbrik edəcəyik. Sadəcə qonağımız bizi qabaqladı. Biz də bu münasibətdə bütün Azərbaycanlıları alqışlarla ürəkdən təbrik edirik. Alqışlar. Və eyni zamanda buradan, efirdən dostum, qardaşım Azər Axşamı təbrik edirəm. Bugün onun evləndiyi gündür. Təbrik edirəm onun həyat yoldaşını. Təbrik edirəm Səmir Qəbdən ürəkdən. Onlara xoşbəxtlik arzu edirəm. Bir yerdə qocalasız deyirəm. Və dərhal keçid alıram, bizim ikinci dəyərli qonağımız var. Onu da çox gözəl tanıyırsınız və xüsusən də onu elə ATV kanalında gedən müsabiqədən tanıyırıq. O da müsabiqədən qalib olan insanlardan biridir. Beləliklə, yəni sevdiyiniz bir insanı çağıracaqam. Beləliklə diqqətlə qulaq asırıq, qonağımız kimdir? O, özünə məxsus şəkildə mahnılarını oxuyur. Özünü xüsusən gənclərə sevdirib, inanın ki, insanlar var ki, mənə xaricdən belə olub zəng eləyiblər ki, biz onunla dost olmaq istəyirik, bizim dostluğumuzu qəbul etsin deyin. Dedim, əgər mən deyim, əgər istəsə qəbul edəcək, sağ olsun qəbul da edib. Beləliklə, Çingiz Mustafayev gəlir! Bəli, xoş gəlmişsən. Keç əyləş, deyəsən bugün silahsız gəlmişsən.
Silah gelir yolda. Yavaş mikrofon üstüne oturmuş. Hissedim, hissedim. Silah silahı harda koydun? Silah gelir yolda. Gel, özü gelir ha silah. Yakın üzümüze gelen bir iki ilde gelip çatacak bura, söz veripler. Söz veripler gelip çatacak. Esas onu gelip çatacak. Gelecek. Buyur selamlaş. Akşamınız hayırlı olsun herkese. Güzel abu hava, güzel ruhsalim için nastrayan arzu edirəm. Sağ ol. Her şey inşallah güzel geçer. Çok güzel, çok güzel. Ehval ruhumuz yaxşıdır, pis değil. Saçları neynədin? Saçları kestirdim. Kestirdiler. Belki de. Kadın büyük kuvveti. Ben deyirəm de. Kadın büyük kuvveti. Kes o saçları rica. Yox, elə də yaxşıdır. Pis deyil ama kes. Beləliklə, indi isə xanım demişkən, bizim verilişin xanım qonağı da var. Çox, mən o xanımı dinləmişəm. Və efirdən öncə bir daha biz bəli dinlədik. Çox möhtəşəm bir səsə sahib olan bir xanım. Və çox gözəl bir ifa. Mən həqiqətən də bir Azərbaycanlı kimi fəxr etdim ki, Azərbaycanda bax belə qeyri-adi səslər var. Və hal-hazırda onu qarşılamağa hazırıq mı? Qarşılayaq. Lətifə Soyu Özgəli! Xoş gördük Lətifə xanım. Teşekkürler, teşekkürler. Teşekkür teşekkürler. Ben eyleşme. Bu gitar açık kardeşlerimizin adlarını söyle. Vladimir ve Mehmet. Vladimir ve Mehmet. Evet. Her ikisini alkışlayın Güney'den. Teşekkürler. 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 Teşekkürler.
Lətifə xanıma belə bir güllər təqdim edəcəyəm. Deməli, bu Edelweiss-də bizə təqdim olunur bu möhtəşəm güllər ümumiyyətlə. Alqışlar Edelweiss-ə. Möhtəşəm bir səsə, möhtəşəm güllər. Çox təşəkkür edirəm. Əyləşin, rica edirəm. Əyləşin, xoş gəlmişsiniz. Hər üçünüzü salamlayıram. Hər üçünüzü efirdə görməyimizə çox şadıq. Və, bəli, Çingiz tamamilə dəyişmiş şəkildə artıq. Hiss olunur ki, artıq tək deyil. Azər, bura bu çıxıb hara qoymalı? Həmişə demişəm ki, buna xırdalıq eləmək fərdə. Ver, görüm, ver. Onu cibə qoymaq lazımdır, ekonomiya. Yox, yığırıq təzdən çeyilmək, ehtiyac yoxdur. Azər, Azər, burada bir dənə var. Düş, buna tostoran verin, yığışdırsın. Desəm, yığışdırmağı gəlin bunu. Verin tostoran, yığışdırsın buraları. Öldür və ya çəkməyəm. Gitaran da gəldi, gördüm. Gitaran gəldi. O təqdim edib, əvvəl gitara ilə bir yerdə yaşayırdılar. Son mahnını yazanda sözləri çəp gəlib, ayrılıblar. İndi gitar oteldə qalır, bu evdə yaşayır. Ona görə gitara özü gəlib. Hər üçünüzü salamlayıram. Hər üçünüz xoş gəlmisiniz deyirəm. Və buyur, salamla auditoriyanı, tamaşaçıları. Mən də bütün tamaşaçıları salamlayıram. Bayram münasibəti ilə təbrik edirəm. Çox gözəl bir gündür, çox gözəl bir gündür. Dəvət edəmsiniz. Çox minnətdarım. Abı havavuz çox gözəldir. Təşəkkürlər, təşəkkürlər. Çox sağ olun, çox sağ olun. Amma yaxşı bir söz var. Deyir, ailənin yaraşığı uşaq, evin yaraşığı qonaqdır. Və əlbəttə ki, hər bir verilişin yaraşığı qonaqdır. Və qonaqsız veriliş olmaz. Qonaqlar gəlməlidir. Mən bir kompliment eləmək istəyirəm, Azər. Məncə, hər verilişin bəzəyi dekorasiyadır. Bildim də kompliment sözünün mənası ilə yalan deməkdir. Onsuz nə rahat olmayın. Kompliment fransızca yalan deməkdir. Bəli, yəni səndə olmayan bir şey tərif edirlər. Onsuz sizə kimsə kompliment edirsə, nə düzünü danış. Düzünü danış. Təşəkkürlər, çox sağ ol. Dekorasiya çox gözəldir. Allah rıza kimi qohumun canını sağ eləsin deyirəm öncədən. Sağ olsun, təşəkkürlərimizi bildiririk. Və birinci sualım belə olacaq. Bəllidir haradasa janr üslubu, amma ən çox sizə yaxın olan janr. Elə rock opera. Rock opera. İkisi də mənə çox yaxındır, ikisi də mənə çox doğmadır. Çünki opera sinifini bitirmişəm, amma rock da hər zaman qəlbimdə olub. Ona görə də belə bir sintez elədik, rock və opera. Çox super, həqiqətən də çox qəşəng alınır sintezi. Bu xüsusi bir opera nümayiş elədiniz bayaq o səslə. Nə qədər bu asandır, nə qədər çətindir? Məktəbini keçən insan üçün və səsi olan insan üçün o qədər da çətindir. Amma yaxşı dedin, səsi olan üçün. Səsi olan insan üçün o qədər da çətindir. Məktəbi keçsə deyə ehtiyac yoxdur. Biləcəksən necə oxumalı, amma oxuya bilməyəcəksən. Bəli. Çox gözəl. Çingiz, birinci səndən soruşum ki, bax, yarışma oldu ATV kanalında, çıxış elədin. O vaxtdan bir nə qədər keçib? 8 il. 8 ildə Çingiz... Hansı şəkildə dəyişib səncə? Özümdə hansı dəyişib? Saçımı demirəm. Bildik, saçdan əl çək, saçı bildik. Saçı demirəm. Özümdə nə hiss eləmsən? Sonra bir də saçımı kəstirdim. Aha, bir də saçını kəstirdin. Sonra? Bir də kəstirdim, söv. Yəni, ancaq dəyişiklik bu olur da bu illə, 8 il ərzində ancaq saç kəsməklə məşğul olmuşsan. Nə yaxşı dəyişiklikdir? Onu da gör, mən neçə dəfə dəyişmişəm. Maşallah. Yaxşı, buyur. Dəyişiklik yaxşıya tərəf. Mən də həmişə öz mənfi cəhətlərimi görürəm və onları çalışıram ki, mükəmməlləşdirim. Ona görə mənə elə gəlir ki, mən çox dəyişmişəm, yaxşıya tərəf. Yenidən o səhifələri vərəqləmək istəyərdinmi həyatında? Yəni, ora dönmək istəyərdinmi? Yəni, ora dönsəydin, bura gəldiyin müddətdə nəyi etməzdin? Nəyi etmisən, sənin ürəyincə olmayıb? Ürəyincə olmamışsın nədir? Mən o vaxtı yeni olduzda, o heç. Ürəmcə olmayan saqqalımı kəsməyimdir mənə. Aha, kəsməyə, qoy qalsın, yaxşı yaraşın. Amma ciddiyə qalsa, yeni ulduzda olanda mən 16 yaşım var idi və demək olar ki, bir neçə ay ərzində bütün Azərbaycan məni tanıdı və məni qalib etdilər. Mən bir daha buradan, düzdən çox illər keçib, bilirəm ki, çox səs göndərənlər olub, hamısına buradan təşəkkürümü bildirəm, bütün bölgədə. Mən fikirləşim, bu il ərzində o səs göndərənlərin toyunda gedib əvəzini vermişsən. Ya olmayıb belə bir şey ki, gəl bizim toyumuzda oxudur, sənə səs vermişik, sənə səs göndərmişik, gəl bizim toyumuzda. Toyda yox, amma yolda olub ki, qabağım kəsiblər ki, biz sənə səs göndərmişdik, məhz 16 manat xərci var. Pulu qaytar. Pulu qaytar, elə də olub yəni, amma toyda yox. Qaytarmışsan. Mənə elə gəl ki, müsabiqədə olan insanların çoxsuna deyirək ki, biz sənə səs göndərmişik, amma əslində çox adam da heç səs göndərmir. Yox, mənə elə gəl ki, Hələ orada qalın, hə? Mən deyir, səs göndərim, dünən də göndərdim səs. Gözəl, gözəl. Və bizim Evan qardaşımız da qaliblərdən biridir. Azərbaycanın səsində qalib oldu və bu qardaşımızı dinləyənlər, bir çox sənət adamları da, elə tamaşaçılar da çox gözəl bir sənətkarımız var idi, Oktay müəllim. Oktay müəllimin oxunuş tərzinə bənzədirlər. Deyiblərmi bunu?
Bəli, mən də müsabiqədə. Bəli, müsabiqədə mən Oktay Ağayevin ifasından bir çıxışımda ifa etdim. Ondan sonra o müsabiqədə mən Oktay Ağayev, Oktay Ağayev deyə çağırırdım. Bunu Azər Axşamdan ilk öncə sizə kim demişdi? Bizim müsabiqədə. Artıq müsabiqədə deyim də. Müsabiqədə deyilib. Buna bax, yenə məni qabaqlayıb. Kim demişdi? Münsiflərdən kimsə? Münsiflərdən birinci ilk növbədə deyildi. Sonra bizim qrupda uşaqlardan. İlk aktor, belə deyək də, müəllifi kimdir? Bu sözün müəllifi. Bu sözü deyənin. Münsiflərin dördü də. Dördü birdən dedilər. Dördü birdən qalxdı ağa ki, Oktay Ağayev kimi oxuyursan. Belə mi oldu? Xeyr, ifaları xoşuna gəldi. İfam xoşuna gəldi. Nə oxumuşdun orada? Oktay Ağayevindən Ötən Günlər. Hə, ötən qəşəm mahnıdır. Bir balaca bir zümzümür. Kimsən sən? Bəli. Mən Azər Axşam, necə ki? Hə, ya mahnı. Təbii ki, bəli, mahnıdır, mahnıdır. Mən çaşdım. Oxuyaq bir balaca. Balaca bir oxu görək. Yadında mı ötən günlər ağac altı? Bəli, mikrofonumuz. Dırnaq arası. Buyur, rica edirəm. Kiçik bir şəkildə bizim üçün bəli, istəyərdik. Çox gözəl, çox gözəl, çox gözəl, çox gözəl, super. Və alo deyək, alo deyək, bəli, de alo, de, de, Çingiz, de alo. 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 Bəli. Alo. Salam. Salam. Hey, Azərbəl. Hey, necəsiz? Yaxşı, adım Elmardır. Çox gözəl, Elmar bəy, nə işlə məşğulsunuz? Turizmlə məşğul. Turizmlə. Hey, hey, şey, musiqiyə qulaq asırsınız mı ümumiyyədə, hey? Əlbəttə qulaq asıram. Hansı janrı? Hansı janrı? Azərbaycan səsi verilişində baxmışdım. Aha. Yeni ulduzadı baxmışdım. Çox gözəl, çox gözəl. Mehmanı salamlayıram. Çox gözəl. Mehmanı hazırlayıram. Super, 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 super. Təşəkkürlər. Türk yüzündə istəyi qalib olsun mehman. Amin, amin. Biz də bu arzuları diləyirik. Və biz sual səsləndirmişdik. Bəli. Bəli. Sualın cavabı o məşhur piano Vladislav Şpilman. Şpilman. Tamamilə doğru cavab verdiniz. Bravo deyirik. Və biz sizinlə keçid alırıq oyun lövhəsinin üzərinə. Hansından başlayaq? 1, 2, 3, 4. 2-dən. 2-dən. Niyə 2-dən başlamaq istəyirsiniz? Mənə sərdən bir uğur gətirir, 2. 2 sizə uğur gətirib. Bəli. Hərdən də o tərsinə də olur. Diqqət eləyin, diqqətli olun. Son qərarınızsa başlayayım ikinci xanadan. Bəli, son qərar. Beləliklə, biz sizinlə oyunumuzu ikinci xanadan başlayırıq. Əgər yaşıl çıxsa, yəni yaşıl ışıq yansa, yolumuzu davam edəcəyik. Elə isə... Getdi ikiyə. Qırmızı! Çox təəssüf, çox təəssüf, çox təəssüf. Və... Məncə, Azər, əyağın ağırdı sənin. Mənim nəyim ağırdı? Ayağın. Ayağım ağırdı. Məncə, yəni o yaxşı qalmalı idi əslində. Özgə, başqa bax, yaxşıl da çıxıb axı. Hər şey, mən də baxmaq istəyir, mən də yox. Yox, indi işləməyəcək o. Əziyyət çəkmə, əziyyət çəkməyəcək. Hə, sən saçlarını kəstirəndən sonra o səni qəbul eləmir. Gedə eləş.
Bəli, indi isə ikinci sualı səsləndirirəm bizim teletamaşaçılara. İkinci sualı səsləndirirəm, sonra keçid alacağıq. İşimiz var bizim, böyük bir işimiz var. İkinci sual belədir. Rock sözünün mənası nədir? Rock sözünün mənası nədir, hörmətli tamaşaçılar? Və indi isə reklamlardır. Reklamlardan sonra isə bizim çox möhtəşəm qonaqlarımız olacaq. Türkiyə səsindən gələn deyəcəyəm. Axşam verilişində salamlayır Azər Axşam. Məndə də səs var, amma idarə edə bilmərəm. Birinci rəqəmdir. Bu ikinci. Bu üçüncü. Siz. Çox qəribədir. Mən də tanıyırsın. Diyafragmada nəfəs götürürsən. Hazırıq. Evlərimizin qonağı olur hər axşam. Salamlayır hamısı Azər Axşam. Ay, bravo! Bəli, gördünüz, çox gözəl bir yığıblar, əladır, qəşəngdir. Alqışlar rica edirəm. Gürültülü alqışlar gəlsin rica edirəm. Super, çox bəyəndim. Və bəli, tam rahatam, tam sakitəm, nə həyəcanlıyam, nə qorxuram, nə ürək getməm var, nə də yuxusuzluğum. Çünki mən sizdən fərqli olaraq Sedaflor B qəbul edirəm. Əgər siz də mənim kimi gümrah, harmoniya içərisində yaşamaq istəyirsinizsə, stresssiz yaşamaq istəyirsinizsə, mütləq Sedaflor B-dən istifadə edin. Təşəkkürlər dəyərli bizim sponsorumuza, Sedaflor B-yə və bizim bəli yenə qonaqlarımız var. Bir balaca sıxlaşaq, bir balaca sıxlaşaq. Bəli, bizim iki dəyərli sıxlaşaq, bu biraz özü üçün... Bəli, və bilirsiniz ki, əziz hörmətli tamaşaçılar, bugün artıq Azərbaycanda bomba kimi partlayan bir hadisə baş verdi. Yəni, bu hadisələrdən olub, amma bu dəfə biraz da qeyri-adi bir partlayış oldu. Yəni, artıq izləmişsiniz internet vasitəsilə, gördünüz ki, iki Azərbaycanlı oğul, bəli, Türkiyənin səsi proqramında yarışmasında bütün Türkiyəni ayağa qaldırdılar. İnanın ki, bu çox çətin bir işdir, bütün Türkiyəni ayağa qaldırmaq. Gəlin, onlar ilk öncə alqışlayaq ürəkdən. Və çox gözəl çıxışları ilə yadda qaldılar və eyni zamanda orada əyləşən çox dəyərli sənətkarları da öz aralarına qata bildilər. Bəli, bəli, belə gəlin qarşılayaq, onlar kimlərdir? Nəqd pul qrupu Afiq Novruzov və Hilal Ağa Kişiyev. Yo! Salam aleykum İstanbul ve salam aleykum Bakı! Birler Türkiye, sesime ses ver! Sesime ses ver! Sesime ses ver! Birler Türkiye, sesime ses ver! Sesime ses ver! Sesime ses ver! Sahnede ne? Dur! Yerimi tez! Dur! Bakı İstanbul! Eşittir ver! Dur! Biz meç! Dur! Gerek ola galip! Sözümüz, gücümüz, bebek sen belli! Əgəri yoxsa yetənəyin, onda xalq oylaması səs verib seçib çıxarsın yetənəyi vinnəyin. Hadi yetənəyi göstər, qal üzdə, xalq sevər, əyləncə və şov istər. Nə oldu sənə? Geri çalkala, kol kola gir,
Alkışlar, alkışlar. Gürültü alkışlar gelsin. Teşekkürler. Buyurun eyleşin, hoş gelmişsiniz. Hoş gelmişsiniz. Təsəvvürsünüz ki, sizi evə qonaq çağırırdı, kimsə bir doz. Evdəkilərə deyir ki, əla şaxlandım ama gəliblər, qonaq gəlib evə belə girirsiniz. Təsəvvür, evdəkilər nə günə düşürlər. Keyfiniz, əhvalınız necədir? Vallahi super. Super olsun həmişə. Həmişə super olsun. Və ümumiyyətlə bilirsiniz, bu janr ən çox, mən deyim də, ən çox gənclərin sevdiyi janrdır. Ad da qoyurlar ki, yəni biz gəncik, o tempə düşə bilirik. Mən başım çıxmır. İndi biz gənc deyilik, başa düşürəm. Biz artıq gənclik dövrünü keçib, amma biz də düşə bilirik o tempə. Nə olsun ki, dəngələməz oluruq. Amma düşürük də yəni sonunda. Ay, maşallah, alqışlar olan enerjisini alqışlayaq. Çox sağ olun. Və necə oldu, bax, bu fikirə gəldiniz ki, Azərbaycanı, bax, Türkiyənin səsində təmsil edək. Kimdən gəldi bu fikir, ideya? Belə başlayayım. İlk öncə bizi tamaşaçıları çox bilir ki, biz 2011, 2012, 2013 sezonda Yetənəksizsiniz Türkiyədə çıxış elədik. Bəli. Və yüksək səviyyədə orada da yenə şovlarımız olmuşdu. Və geçən ildən artıq Acun Media tərəfindən bizə dəvət gəlmişdi ki, biz şəxsi dəvət. Bəli, şəxsi dəvət. Biz artıq bir ildir bilirdik ki, biz çıxış eləyəcəyik. Hətta zamanını bilə bilirdik, hava çıxış eləyəcəyik orada. Super, super. Sağ olsun Acun Media, salamlayırıq buradan Acun Media tərəfindən. Yox, çox dəqiq işləmişsiniz. Mən heç bilmirəm sabah nə yemək yeyəcəyəm. Siz artıq bir il qabaq bilirsiniz ki, hava və harda çıxış eləyəcəksiniz. Super, alqışlar. Çox sağ olun. Təşəkkür. Və dəvət gəldi. Necə gəldi? Hansı şəkildə gəldi? Zənglə gəldi? Yoxsa Telegram vasitəsilə? Belə deyim, Acun Medianın göbəyi deyirlər var. Çağrı bəydi, Sərgən bəydi. Təbii ki, göbəksiz düşmənin olsun. Bəli. Deməli, onlarla çox yaxın bir ilişkimdir. Bəli, bəli. Ünsiyyətdəyik. Və hər dəfə danışırıq onlarla. Yəni, onlar bizə çox dəstək olublar. Və bu cür. Yəni, maraqlı adınız var. Onu bilə Nəqd pul. Nəqd pul. Yəni, pul ver, gəlin. O mənadadır. Yoxsa nisiyə yoxdur da, nisiyə yoxdur. Nisiyə yoxdur. Nəqd olsun, soğan olsun. Nəqd soğan olsun, nəqd olsun, eləmi? Çox qəşəng bir sözü. Soğan olsun, nəqd olsun. Acun nə qədər verib? Acun biz deyəndə ki, peşin para deyən... ödəyirmi? Bəli, bəli. Yəni getməyimizi. Yo, müsabiqənin şərtlərindən biri odur ki, yəni bütün iştirakçıların gəlməyinizi ödəyir, getməyinizi ödəyir hamısı, yəni. Əla, əla. Özü böyük bir rep sevərdi. O hər adamı da burada. Mən bir dənə ona xanım çox gözəl bir söz işlətdi. Acun 500-dən artıq rep konsertində olub, canlı konsertlərdə. Özünüz bilirsiniz 50 centə qədər gətiribdi şeyə. Əgər biz Acunu, mən bir dənə söz deyirəm. Orada iki tamaşaçılar baxanda gördü ki, iki dənə uşaq, balaca uşaq əllərini qaldırırdı. O Acunun uşaqlarıdı. Onu özü də rep söyləyirdi. Acun bizimlə bərabər 50 da 50 sallamaq yəni mənim üçün ən bundan ötə bir şey ola bilməz. Mən bu yox, həqiqətən də biz bir Azərbaycanlı kimi, yəni gedib orada Azərbaycanı təmsil etməyə hər kəs bacarar. Amma hansı şəkildə təmsil etmək və sevilmək bu birinci təbii ki Allahın işidir, ikinci də əməyiniz. Amma bir şey yaxşıdır ki bir il qabaq bilmişsiniz ki siz ora gedəcəksiniz və hazırlaşmaq imkanınız olub. Yay aylarında demək olar ki biz ancaq bu yəni bu haqqda fikirləşdik ki, yəni turlardır da, yəni orada növbəti turlar da var. Aha. Yəni o növbəti turları əsas keçməkdir. Yəni bir turu keçməlisən ki, o biri turu da iştirak eləyəsən. Təbii ki, təbii ki. Bir dənə belə şey gedirlər. Bizim artıq bilmirəm necə olacağını, hani Allah bilir, amma finala qədər artıq bizim proqramımız qurulubdur. Aha, və istədiyimizi biz əldə eləsək, nənki Türkiyə, nənki Azərbaycan, Türk dünyası ayağa qalxacaq. Biz Stop. İstədiyimiz şovu orada qursaq. Yəni bu super. Bunu iddia edib deyirik də. Yəni bunu Əla. Artıq amma artıq yəni bir keçmişsiniz, bir etapı keçmisiniz. Bəli, bəli. Əsas yəni qruplardır, o qrupa düşmüşük. Əla. Amma yəni bizim işimiz yəni qruplardan sonra başlayır. Yəni əsas o qrupların içə əjdahaların içərisindən baş çıxartmaqdır. Bəli, bəli. İkinci oxuyacağınız nə olacaq? Hazırdır artıq, eləmi? O mahnını oca onlar seçəcəklər. Aha. Yəni, onlar... Deməli, orada duello olacaqdır. Məsələn, bir mahnıyı kimə verəcək? Duello olacaq? Bəli, bəli, duello. Yəni, necə duello? Qılıncla, yoxsa atışma ilə, necə? Yəqin ki, sözlə olar. Sözlə, hə? Su tapancası. Su tapancası. Deməli, çox güman ki, hansısa bir ya pop janrında, ya rock janrında kiminləsə, yəni nəqarət hissəsini ya qadın ya bilmirəm də kimsə oxuyacaq, biz rap hissəsini oxuyacaq. O sözlərimizlə çıxış edəcək. Dünya məşhurluğu, yəni məşhur bir mahnını verəcəklər. Yəni ki, siz onu işləyib vokal hissəsini verməlisiniz. Amma ondan sonra artıq amma sizdə səhvələr də orada güclü, mən belə bilə deyim, müqavimət var, olacaq. Var, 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 əlbəttə. Heç də zəif. Zəifdir. Super. Amma axı onun seçdiyiniz o insan ki var, müəllim kimi. Axı onun hesabında belə uşaqlar çoxdur. Bəlkə başqasını seçərdiniz, orada biraz rahat olardı sizə. Niyə məhz onu seçdiniz?
Biz onu da qurmuşduq. Deməli belə bir şey var. Onu da yumorla deyəcəm. Bizə gəldilər orada sualı verdilər ki, məsələn kimi seçəcəksiniz? Dedik Gökhanla Hakanı. Deyəlim dedi zənn edəlim ki, Gökhanla Hakan dönmədi. Kimi seçəcəksiniz? Dedi Murad Buzu. Döndəririk. O da dönməsə dedi kimi seçəcəksiniz? Dedik ki, Ebru Gündəşi sonlara hadisə idi. O da dönməsə kimi seçəcəksiniz? Hadisə. Acını, o da dönməsə çıxıb gedəcək. Acını seçəcəkli var. Absürd olsun. Deməli ondan sonra biz ümumiyyətlə yaydan, yəni bu işə yəni başlamağa qərar verəndən fikirləşirdik ki, yəni Gökhanın komandasına düşmək lazımdır. Yəni Gökhanı seçəcəkdi. Ona yəni belə bir yəni o səhnədə fikir dəyişdirənlər olur, mən həqiqətən inanıram. Yəni, səhnədə yəni jürinin iştirakçısını özünün tərəfinə çəkməyə, öz tərəfinə çəkməyə, yəni o həqiqətən də o hipnoz deyilən bir şey var. Yəni orada ən xoşum gələn təhlil oldu ki, deyir ki, biz əmin idik ki, o dönəcək. Mən bir dənə söz də qeyd edim, olarsa da, yəni biz hamı orada götürüb mikrofonu götürüb məşq eləyirdi. Yəni baxın oxuyurdu. Mənlə Hilal çıxdıq səhnəyə, mən başladım qaçmağa ora burada belə. Yönəticilər səndimə mikrofon axtarırmış. Sənə mikrofonu verməyiblər. Qaçın ki, ay hanı mikrofon? Mikrofonlardan musiqi. Kaşloku düşüb abi. Kaşloku axtarırdı. Kaşloku düşüb. Yönəticilər dedi ki, bəs nədən qaçırsan ora? Dedim mən burada şou olacaqdı. Dedi sən heç bilmirlər nə oxuyacağım mən. Çünki orada Acunun çox böyük bir komandası var. Sən yaxşı ki deməmsən ki, kaşloku axtarırdım. Özü hamı düşüb odan qaçırdı ora bura. Və biz artıq məşq də, yəni ilk öncə müsiflərdən öncə eyni 4 dənə başqa bir yönəticilər oturur. Aha. Onlar oturub baxırlar ki, bizə necə çıxış edir. Mən qaçanda onlar baxdı ki, mən başqa bir şey eləmək istəyirəm. Artıq bilirdilər ki, mən dağıdacam oranı. Ona əmin idilər. Hətta sıralamayı da onu Hilal desən qeyd eləsən onun barədə ki, biz 21-ci çıxış eləməliydik səhnədə. Çox gözəl. Yaxşı, indi o dağıtdıqlarımı indi yığırlar, yoxsa hələ qalıb elədir? Hələ qalıb. Hələ də qalıb. Tamaşaçımız var. Alo. Alo. Alo, alo. Alo. Bəli. Aha, eşidirəm. Mən də eşidirəm. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kiminlə danışıram? Adım Ramilədir. Necəsiniz Azər bəy? Çox sağ olun Ramilə xanım. Allah razı olsun sizdən. Qonaqlarımızı da salamlayıram. Çox sağ olun. Təşəkkürlər, təşəkkürlər. Və bilirəm də onsuz ki, dünyada elə bir insan yoxdur ki, musiqi dinləməsin. Amma ən çox dinlədiyiniz janr hansı janrdır? Mən sözün düzü rock janrını dinləmirəm. Dinləmirsiniz. Aha. Aha, estrada musiqilərinə qulaq asıram. Aha. Muğamlara da, muğam musiqilərini də dinlədiyim olub. Ancaq mən ən çox qızım çox istəyirdi sizin verilişə düşməyi, oyunda iştirak eləməyi. Ha, o zəng eləyirdi. Ay Allah, ay Allah. Neçə yaşı var? 10 yaşı var. Ay maşallah, ay maşallah. Artıq böyük qızda oynamalıdır, əlbəttə o qalib olmalıdır. Deməli siz ona kömək eləyəcəksiniz, eləmi? Mən deyəcəm cavabını, ancaq ikimiz bir yerdə köməklə oynayacağıq. Yaxşı, deyin birinci sualın cavabını. Bayaq sual səsləndirdim ki, rock sözünün mənası nədir? Rock sözü ingilis dilindən tərcümədə qaya deməkdir. Ancaq müasir səsküylü musiqi növüdür mənası. Düz deyir. Düz deyir. Görürsünüz. Sizin peşəniz nədir xanım? Mən əslində müəlliməyəm, ancaq işləmirəm Evdar xanımam. Hə, yəni ailə qurandan sonra işləmirsiniz, Evdar xanım olmuşsunuz, amma peşəniz müəllimlikdir. Çox gözəl, çox gözəl. İndi isə başlayırıq 1, 2, 3 yoxsa 4-cü xana. Birinci xanadan başlayaq. Birinci xanadan başlayaq. Diqqətli olun, istəyən vaxt qonaqlarımızdan kimsə sizə məsləhət verə bilər ki, o xan olmasın, bu xan olsun. Diqqətli olun, biz başladıq. Birinci xana son qərarınızdır. Bəli, son qərar. Elə isə birinci xanaya mən addımlayıram. Aha. Yaşıl! Aha, çox sağ olun. Təşəkkür edirəm. Görürsünüz, ayağım yüngüldür. Çox sağ olun. 5 yoxsa 6? 5 yoxsa 6 ailə üzvlərim də yanımdadır. Buyurun, soruşun. Hansını eləyək? Hansını? 5 yoxsa 6? 6. 6 olsun. 6. Diqqətli olun, son qərarınızdır. Son qərarımdır. Qəbul olunur, elə isə mən 6-cı xanaya addımlayıram. Yaşı! İki qat ayağı sayalı oğlan davam edir. 9, 10 yoxsa 11? 9, 10 yoxsa 11? Bəli. Aha. Qızınızdan soruşun. Qızım desin. Desin. Qızım de, tez ol. Tez deməsin, yavaş desin. Aha, 10. 10 deyir, öz yaşını deyirik. Diqqətli oluruq, 10-cu xana son qərarınızdır. Son qərarımdır. O da qayıdır,
Ay ana, son qərar nə deməkdir? Yox, bilir. Bilir. 10-cu xanaya addımlayaq. Addımlayaq inşallah. 10-cu xana və mən addımladım. Oradan baxa durur Çingiz. Bayaqdan baxa durur. Bayaqdan baxı ona görə bax qırmızı çıxdı. Yoxsa elə yaşıl da gedəcəkdi. Eyb yox, hevslənməyin. Alqışlayırıq tamaşaçımızı. Çox sağ olun zənginizə görə. Və sağ olun xanım. Və yenə də sualı səsləndirmək istəyirəm bizim tamaşaçılarımıza və sonra biz davam edəcəyik. Maraqlı bir sual gəlib. Çingiz Mustafayevi biz hansı mahnı ilə tanıdıq? Mən bu sualı verirəm auditoriyaya. Yaxşı, tamaşaçılar gözləsin. Auditoriyadan bu mahnını tapan insan bu oyunda iştirak edəcək və bilet qazana biləcək. Çingiz Mustafayevi biz hansı mahnı ilə tanıdıq? İlk öncə Çingiz heç nə deməyəcək, heç özünün yadına düşmür. Demə, demə. Amma Çingiz indi sənə mahnı istəyəcək. Amma xahiş edirəm, o dediyim mahnını oxuma. Alqışlar Çingizə, xahiş edirəm. Mikrofon. Eyb yox. Gips King repertuarından Un Amor mahnısı səslənəcək. Amma canlı olaraq, gitara ilə. Amor sevgidir də məncə. Bəli. Un Amor, un nə deməkdir? Yəni, un yan, bildiyimiz un yanı. Un, yəni unlu, bərəkətli yəni, sevgi. Yəni, bərəkətli. Sevginin bərəkəti. Belə daha yaxşı olur. Sevginin bərəkəti olsun. Əla. Ahan. Alqışlar hanı, alqışlarımız hanı, alqışlarımız hanı? Vay, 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 aha. Bak görürsən, gitaranı tək buraxmışsan evdə, öz başına, kökdən düşüb. Un amor. Un amor, baby. Llorando y merecía las palabras de Dios. Llorando por ti. Es con amor, un amor, un amor, baby, llorando, ya tormenta. Palabra de Dios, yo no ando por ti. Es con amor, ay para allá vivir. Palabra de Dios, yo la ando por ti. Ay, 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 ay.
es con amor. Ay, para ya vivir y apuntarse, per amore y allá no sé, ya si tú un trezo yo no puedo vivir. Se tu presso io non quello viviare coro da lai lo lai lai lo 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 Alkışlar gelsin Victoria'ya, minnettarım. Rüsal ve Ravil kardeşim, teşekkürler, teşekkürler. Bəli, mən istəyirəm ki, hər birimiz öz janrımız barədə bir balaca yenə məlumat verək. Əsasən də musiqini seçib və davam etdirmək istəyəndə, bu sənət davam etmək istəyən bizim gənclərimizə ünvanlansın. Çünki çox vaxt olur ki, insanın bilmir hansı janra qulluq eləyir. Deyir, mən bütün mahnıları oxuyuram. Mən də deyirəm ki, çox olmasa bir janrda oxuyardın, daha yaxşı olardı. Nəyə ki, bütün janrlarda oxusam, heç biri yaxşı deyil. Mən onun üçün də istəyirəm janrlardan danışaq. İlk öncə mən başlayıram indi sizdən, Lətifə xanım. Buyurun, mikrofon var burada. Bəli, bəli. Buyurun. Rock janrı 1950-ci ildə yaranıb, İngiltərədə və Amerikada, yəni bir arada demək olar ki, yaranıb. Və tərcüməsini az öncə söylədilər, qaya. Qaya. Amma qayadan başqa da, yəni sallama. Aha. Da tərcüməsi var. Yəni ki, bu sözünüz ki, rock-u ifa elədiyin zaman rock sevərlər bilirsiniz də. Yəni ha, bu... Mən elədim, bayaq göstərdim o master klası deyirsən. Bəli, master klası. Yəni bildim ki, siz rock janrında, yəni rock barlarda bildim ki, çox olursunuz. Yəni, yox, olmuram rock barlarda. Heç vaxt olmamışam. Onda evdə. Onda bararda olursunuz. Heç vaxt olmamışam. Rock-u çıxarım. Evdə oluram. Evdə. Mən ekran vasitəsilə, sağ olsun bizim televiziyalarımız, mən ekran vasitəsilə baxıram, orada görmüşəm ki, əsasən rock ifa edənlər hansısa bir məqamda artıq görürlər ki, müğənni düz oxumur və eləyir. Ay, daha bu nə oxuyur, hə? Yəni, bu udavostiyadan belə deyim də. O ləzzət. Bu o zövqə artıq musiqi, yəni. Həzzə girib də artıq, çox gözəl. Bəli, zövq verdiyi üçün belə də adlandırırlar. Bəs müğənni nə eləyir, yaxşı? Bax, bu musiqiçi deyirsən ki, o zövq alan vaxtı belə eləyir. Bəs müğənni nə eləyir zövq alanda? Müğənni oxuyur. Aha. Və oxuduğu zaman... Yaman deyil. O da bax. Özə bu qədər saçlarla, belə qabağa adalı, əla. Fikir verin, düzdür, rockun biraz daha ağır janrı, biraz metala qaçır. Onunla, orada kişilərin də saçı görürsünüz, mənimkindən də uzun belə. Və yəni... Onda o başda belə belə eləmədi. Mən saç yoxdursa eləmək olmaz belə. Yəni ki, saç olsa daha məsləhətli. Qəşəng görsən öyrə. İndiki dövrdə daha asandı. Yəni cırt-cırt deyirlər, nə deyirlər. Hə, eləyənlər də var onu. Yəni ki, kişi bu kişilə yapışdırırlar. Yox, həqiqi rock sevərlər. Çoxsu, parik taxanlar da var. Parik taxan. Təsəvvürsən, pariki taxırsan, düzgün qoymursan başı var. Hansısa bir yerdə qızışırsan, belə isən parik düşür yerə, başında saç yoxdur. Hamımız aldı. Şok. Şok. Və bu da rock olur, elə mi? Bu da rock olur və... Başqa ürəkdən gəlməlidir məncə, yox. Yəni, ilə fəmə razılaşlar. Ürəkdən gəlməlidir. Çox vaxtın paroz edirlər məsəl üçün də. Bəli, ürəkdən gəlməlidir. Onu hiss eləmir, yalandan başından belə eləyəm. Eşidib ki, prost rockda belə eləmək lazımdır. Yox, bir də belə eləməkdən başqa bir şey, dəri gödəkçə giyinir və elə bilir ki, o artıq rockçudur. Rockçudur və sələ. Yəni, asan deyil. Bu sənət sahib olmaq çətin. Yox, bu sənət heç asan deyil. Və bir də mən bir şey də demək istəyirəm. Yəni, bu işarə. Yəni, rockçılar tez-tez bu işarəni istifadə edir və biz də şəkil çəkəndə belə bir selfie daha çox çəkəndə. Bu işarəni göstərir. Nə deməkdir ki, bu? Çox hissi deyir ki, bu şeytani şey niyə göstərirsiniz orada? Olmaz bu işarəni, amma əslində heç də elə deyil. Bu, İtaliyada ilk dəfə bir rockçının nənəsi evdə pis ruhları qovmaq üçün evdə belə işarə göstərmiş. Yəni, bu İtaliyada qədimdə belə bir şey varmış. Və o da nənəsində görür. Və ilk dəfə səhnəyə çıxandı, o da səhnəyə çıxar-çıxmaz bu işarəni göstərir. Və bu da qalıb bəyənişib bir İtaliyanın evində qonaq getdiniz. Gördünüz ki, ortada bir qoca nənə gəzib. Qoca nənə gəzib. Belə-belə gedirsə...
Bilin ki, sən xoşa gələn qonaq deyilsən, aradan çıxmaq lazımdır. Bunu yadda saxlamaq lazımdır. Əla, çox gözəl. Mən bunu bilmirdim, bunu bilmirdim. Çünki sənin oxuduğun janr Latino-Amerikan flamenko dedin. Əsasən o üslubu orada ifa edirəm. Həvəsim yəni onadır. Yəni həmişə olub elə həvəsin, yoxsa sonradan daha çox artdı buna? Musiqiyə başlayan vaxtdan, 14 yaşımda başlamışam gitar ifa eləməyə. O vaxtdan elə İspan musiqisinə həvəsim yaranıb. Amma buna baxmayaraq bizim xalq mahnılarında ifa edirəm. İstər... Mən xalq mahnılarını ifa edəndə mən hərdən o üsluba yaxınlıq tuturam. O flamenko stilində. Var, təbii ki, ikisi də folklor musiqidir. Ona görə. Ona görə çox, amma çox gözəl alınır. Çox bəyənilir həqiqətən də. Yəni bunu indi sən tutmusan tərif üçün demirəm. Yəni çox gözəl alınır. Amma hər yerdə görürəm ki, sən oxuyursan, dəyişikliklər edirsən, amma o qədər də belə deyək, toxunmursan. Ha, təbii ki, fundamenti dəymək olmaz. Yəni bəzəyə bilərsən, mənim boğazlar eləyə bilərsən. Amma çox dəyişmirsən. O da. Amma hərdən orki mahnını çox dəyişirəm. Hətta dostlarım məzələnir ki, mahnını bəs mahnılar bu qədər təqqir elədin, yəni. Yox, təqqir yox. Yəni mən əgər orada ya zarafatla yəni təbii ki. Ya bildim, yəni improviz edirəmsə və bu yəni, hərdən kökündən dəyişirəm elə olur ki. Hə, yox, bir dəfə bizim qonaqlarımız gəlmiş, çox gözəl söz dedilər. Dedilər ki, biz hərdən musiqiləri dəyişmək məcburiyyətinə qalırıq ki, Avropaya biraz yaxın olsun ki, onları anlada bilək. Onları maraqlandıraq və sonra onları aşlayaq gəlsin də musiqinin bizim kökü belə. Mehman qardaşım, hansı janrda daha çox yəni ifa etməyi sevirsən, belə deyək? Mənim ilk dəfə yəni musiqiyə getdiyim janr, oxuduğum janr muğam təhsili olub. Muğam təhsili almışam. Haradasa 8-9 il mən muğam təhsili almışam, amma indiki daha çox klassik və estrada. Klassik və estrada. İxtisasım muğam olduğuna görə indi klassik estrada. Hər birindən yararlanıram. Çox gözəl, amma muğamın oxumağının... Sənə müsbət təsir olub nəyidir? Çox, bəli, çünki muğam belə deyək də bütün musiqilərdə istifadə olunur, rockda, cazda, nə bilim, bütün estradalarda mən istifadə olunur. Mən bir dənə sual verməsəm, bu qalib olmaq hissini yaşamaq, həmin o anı yaşamaq nə hisslər keçirdin həmin anda? Yəni bəzi insanlar var deyək ki, bizdə var da, o bir dəfə bizim gözəl sənətkarımız Yaşar Nuri Acəriflər tamaşasında xoşum gəlir. Götürür məqalə oxuyur ki, payatonla buna bax deyir. 1956-cı ildə falan kəs falan kəs belə bir iş görüb. Hə nə olsun? Ha bir dənə o nə olsun kəlməsinə o işi yerə vurur. Bizdə var da indi elə tamaşaçılarımız var ki, özü heç nə eləmir. Amma eləyən adama da deyir ki, əşi nə olsun, böyük şey eləyib. Bunu deyən oldu mu, belə eşitdin mi kimsə, deyək ki, böyük şey olub da qalib olub? Xeyr, deyən olmadı, amma qalib olmaq odur ki, yaxşıdır. İlk növbədə bütün Azərbaycan tamaşaçıları tərəfindən sevilirsən və tanınırsan, bu yaxşı bir şeydir. Həm də ki, o cür bacarıqlı ki, insanlar içərisindən qalib bəli, olmaq. Bəli, ən əsası odur ki, bəli, orada bizim də qrupda oxuyan yaxşı uşaqlar var idi, istedadlı uşaqlar var idi, elə bunlar, onları da buradan salamlayıram. Bəli, yaxşı hiss idi. Gözəl hiss idi. Mən arzu edirəm ki, hər zaman bu hissləri yaşayasan. Həqiqətən. İstedadlı uşaqlara mən arzu edirəm. Amin, amin. Repçi qardaşlarımız, bilirsiniz ki, bəli, bəli. Elnur Türkiyənin səsində birinci oldu. Ha, Elnur... Nə fikirləşirsiniz? Belə bir... Nə hiss edirsiniz? Deyirsiniz ki, biz əvvəldən hiss edirdik ki, dönəcəklər. Biz əvvəldən hiss edirdik ki, bəyənəcəklər. Bunu nə hiss edirsiniz? Özümüzə güvənirdik. Yəni, yox, mən də özümə güvənirəm. Çıxanda, amma Türkiyənin yəni... birinci səsi olmağıma heç inanmıram ki, nə vaxtsa olsun. Yox. Biz də yəni tam da özümüzdən əmin deyilik ki, yəni birinci olacağıq orada. Aha. Yəni buna cəhd eləyəcəyik. Ancaq ən əsası yadda qalmaqdır. Yəni əsas yadda qalmaqdır. Elə iştirakçılar var orada ki, məsələn, onlar tez uduzub çıxıblar. Amma elə yəni birincilikdən də yəni üstündür də o yadda qalmaq. Bir iz qoyublar. Yəni biz onun üçün çalışırıq. Yaxşı, janr barədə necə oldu rep janrını? Bak, yəni, məşğul olduğumuz yəni uşaqlıqdan, yəni yetkinlik vaxtımızdan. Necə yarandı bax bu sevgi? Kimi gördünüz? Kimdən yəni, gördünüz və kimi olur da kimisi ilk dəfə görürsən desən ki, bu çox maraqlı bir janrdır, mənim xoşuma gəlir. Yəni 90-cı illərdən qulaq asmağa, yəni qulaq asırdıq. Məsələn, roka da qulaq asmışıq, rəpə də qulaq asmışıq. Yəni 90-cı illərdə maşallah, sizin neçə yaşınız var idi? Yəni 85-86 təvəllüdləri, 10-12, 13, 10 belə yaşlar. Artıq oradan sevgi başladı. 95-96-cı illərdən gedirdi. Yəni o dövrlərdən, yəni hər uşağın qulaq asdığı bir musiqi, yəni bəli. Daha çox repə yaxın oldu. Meylləndiniz. Rock barədə və ya xanım da qeyd elədiniz şeyini. Bizdə repdə də məsələn rap yazılır, rap yazılır. Ritmik Amerikan poeziya deməkdir rap sözü. Yəni bunu yəni rap özü 70-ci illərin axırlarında yəni yaranıb, yəni bir janr olaraq artıq təsdiqlənib və gənclərin ən çox sevdiyi bir janrda çevrilib. Bəli və hal-hazırda yəni
dünyanın ən böyük show biznesi, yəni Amerika show biznesidir və bu show biznesi də idarə edənlərdən ən böyük prodüserlər, yəni reperlərdir. Məsələn, deməli siz hazırlaşın, birazdan sonra hamınız rep oxuyacaqsınız. Hamınız repə keçəcəksiniz. Sintez eləyin. Rockla repi, sən o flamenko ilə repi, sən də qardaş muğam rep, gör nə edirsən. Mən də çalışacağam repçilər kimi. Bəli, indi isə əziz hörmətli tamaşaçılar, biz davam edirik. Növbədə bizim tamaşaçılarımıza sual vermişik. Auditoriya, hazırsınızmı? Bəli, hazırdılar. Sualın cavabı kim bilir? Beləliklə sualın cavabını kim deyəcək görək? Buyurun, qoy qızımız desin. De qızım. Kim? Duy, duy, ay, duy, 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 duy. Düz mü Çingiz? Düzdür. Alqışlar kızımıza, alqışlar. Bəli, gəl kızım, gəl bura görüm. Alqışlayırıq kızımızı, maşallah, bildi. Aha, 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 buna bax. O qədər az yeyir ki, tərpənə bilmir. Gəl, gəl, evdə hər şey yeyib sən, eləmirsən, heç nə qalmayıb evdə. Hani mikrofon? Mikrofonu verin. Harada sen? Hara gittin? Ha kızım. Hara niye gizlenmişsin? Sen adın nedir? Fatime. Fatime. Niye böyle arıqlamışsın? Sen neçə yaşın var? 9. 9. Fatime. Məktəbdə oxuyursan? Bəli. Necə oxuyursan? Yaxşı. Yaxşı. Hansı rəqəmi çox sevirsən? 1-i, 2-i, 3-ü yoxsa 4-ü? 2. Mən də şagird olanda ən xoşuma gələn rəqəm 2 idi. Elə sevirdim o ikini. Heç kim sevmirdi. Bir dənə mən istirdim o ikini. İki alanda elə sevinirdim ki, axşam döyüləcəm. Deməli belə, ikidən başlayaq. Götür mikrofonu, qoxma. Qox. Deməli belə, diqqətli oluruq, biz ikinci xanadan başlayırıq. Buyur ikiyə. Yaşı! Tələsmə. İndi hansı xanaya keçəyik? 5, 6 yoxsa 7? Əvvəl deyək, sonra gedəcəyik. 7. 7. Niyə 7-ni seçdin? Xoşun gəlir rəqəminə? Mən də xoşum gəlir 7 rəqəminə. Hazırsan? Bəl. Addımlayaq 7-yə. Buyur. Sən musiqiyə qulaq asırsan? Bəl. Ən çox kimə qulaq asırsan? Oo, ağır sual oldu. Belə də ki, Azər əmi, bilirsiniz. Hə, ən çox qulaq asılan musiqi hansıdır? Onlara baxma, onlara baxma, qorxma. Ora bax, Allahım səni. Kimə qulaq? Kimə qulaq asırsınız ən çox? Müğənnilərdən. Dey, qorxma. Kim? Mətanət Əsədova. Mətanət Əsədovaya, ay Allah. O mahnılarının hansını bilirsən? Bilirsən, bildiyin var o mahnılarından. Qorxma, qorxma. O qışlar sənindir, bax, güncə alqışlayacaq səni, bax. Bütün Azərbaycan sənə baxır, tez ol, istifadə elə. Bir qaşıyır qarnı, bəki məkaniyyət. Hələ qarın qaşıyır burada, qaşıma qarnıdır. Hə, Mətanətin mahnılarından bilirsən, Əsədovanın. Yadımdan çıxıb. Ha, yadımdan çıxıb, hansı mahnı o, yadımdan çıxıb. Nəysə, mən də yadıma düşmür. 10, 11, 12. 10. 10. Hazırsan? Bəli. Elə isə buyur 10-cu xanaya. Hop, necə tez keçdim mahnı. Kimdən gəlmirsən bizə bura? Anam, xalam qızı. Anam və xalan qızı ilə, çox gözəl. İndi onlardan soruş, gör nə deyirlər? 13, 14, 15. Nə heç nə gəlir? Nə deyir ana? Ağıllı söz idi, özün seç. 15. O, 15-i seçirsən, diqqətli ol. Növbəti xana 15, addımla. Yaşı! Maşallah, maşallah, maşallah. Yaxşı gedirsən, yaxşı gedirsən. Mahnı oxuya bilirsən özün? Xeyr. Yaxşı da. Mən eşitmişəm baxı, eşitmişəm ki, sən evdə oxuyursan. Oxumur mahnı? Mən kimə qulaq asırdım, görürsün. Şeir bilirsən, hə? Yox, şeir istəyir, mahnı silir. Bugün musiqi günümüzdür, mahnı silir. Heç mahnı bilmirsən, məktəbdə keçməmişsiniz. Qızıl lalədi, adım, onu da bilmirsən. Bilirsən, bildiyin mahnı var. Bəlkə ananın xəbəri yox, biz oxuyuruq, gizli, rox zan. Var belə bir? Yoxdur? Xeyr. Anasına baxır, ancaq. Onun üçün gəlir studiyaya anaları buraxmayasın, uşaqlar tək gəlsin. Nə sual versən, gözü belədir. Hə? Buradan mənə baxır, buradan anasına baxır. Hə? 18, 19, 20. 18. 18. Gedək 18-ə. Dələsinə. Buyur 18-ci xana. Bəl.
Mahnı oxumadın deyə qırmızı çıxdı. Get o şeir, bildiyin şeirə, bəstəkar tap, musiqi yazsın, gələn dəfə gəl onu oxuyacaqsan. Əyləş, alqışlar xahiş edirik. Ala, bu gülü sənə verir. Lətfə xanım verir bu gülü, deyir, al bunu. Bundan sonra məni istəyərsən. Bundan sonra məni istəyərsən, deyir. Beləliklə, biz davam edirik. Bax, qalib olsaydın, mən sənə bileti verəcəkdim. Və növbət sualı səsləndiririk tamaşaçımıza. Diqqətli olun, hörmət tamaşaçı, sual belədir. Aha, yalanla dünyanı dolanmaq olar. Amma atalar sözünü tamamlayın. Çox maraqlıdır. İndi mən istəyirəm burada əyləşən qonaqlarımızı məzəli, duzlu bir sual cavaba dəvət edeyim. Düşünməyə ehtiyac yoxdur. Sadəcə kim tez cavab verdi, hərə bir cavab da verə bilər. Məsələn, sual səsləndi, mən öz cavabı var. Çünki öz cavabı, mənim öz bizim. Eyni anda yox. Kim tez dedi, o hesabına bir xal yazır və sonda qalib olur. Sonra da digərlərinə istədiyi bir şeyi arzu eləyə bilər. Ki, gəlib mənim toyumda yarım saat oxuyarsan. Var mı hamının mikrofonu var? Aha, hazırıq. Diqqətli olun. Sonra isə biz davam edəcəyik öz axınımızla. Diqqətli olun, mən sualları yağdırmağa indi başlayacağım sizə. Beləliklə, görək hansımız daha hazır cavablıq. Düzdür, repçilərdə bu daha yaxşı alınır, hazır cavablıq. Amma indi yenə də, sən axı qoymazsan, imkan verməzsən ki, hansısa bir rep rokus tələsinə. Artıq başladı. Mən də rəfdə. Artıq. Diqqət, sual belədir, birinci sual belədir və davam edirik. Strauss yumurtasını bişirmək üçün nə qədər vaxt lazımdır? 5 dəqiqə. Nə 8? 8 nə? 8 gün. 8 gün. 5 dəqiqə. 5 dəqiqə. 3 saat. 3 saat. 3 saniyə. 3 saniyə. Siz, yəni ikinizin yerinə o cavab verir də, əla. Belə ən yaxın cavab, Mema səndə idi, 3 saat, yəni 4 saat. Bravo, alqışlar, bəli, bəli. Niyə 8 gün yox? Təsəvvür edin ki, ona görə də heç vaxt evdə Strauss saxlamayın. Qonaq gəl, üzü qara olursan, yumurtanı qoysan, 3 saat qonaq oturur. Bundan sonra şirin çay çörəyi yiyib çıxıb gedərdim. İkinci sual, arangutang sözünün mənası nədir? Mutang. Mutang, yox. Arang. Arang, yox. Bir də eşlə, arangutangdır. Təmiz deyim də sizə. Bəli, bəli. Arangutang sözünün mənası nədir? Meymun. Hə, bir cavab de. Yox, reflə əlaqəsi yoxdur. Baba, qarışdırma. Heç əlaqəsi yoxdur. Cavab mən deyim, yax, çox çətin oldu. Afrikalıların dilində meşədən gəlmiş adam deməkdir. Bəli. Krokodillər niyə daş udurlar? Maraqlı sualdır. Krokodillər niyə daş udur? Timsahlar niyə daş udur? Üst dərisinin bərk olmasına görə Qarşı cəbhəyə silahlı atəş açmaq üçün. Heç də, haradan atacaq atəş açmaq üçün? Hə, ləçə. Yıxmaq, dağıtmaq atəşdir. Lətfə, var mı cavab? Niyə daş utsun ki? Yox, timsah niyə daş utsun? Ac olduğu üçün. Yox. Ağır oğlan olmaq üçün. Bəli? Ağır oğlan olmaq üçün. Ağır oğlan olmaq üçün, amma nə üçün ağır oğlan olmaq istəyir? Yaxşı oğlan olmaq üçün. Yox, o suyun dibinə rahatca enmək üçün daşıdır. Yoxsa suyun dibinə enə bilmir. Məncə qırquşun ucuza daha məntiq uyğun olmazdı. Hə? Qırquşun uçsaydı. Yəni qırquşun daha... tapmayıb da daşıdır. Neynəsin sən də? Statistik məlumata görə hamıdan çox gülən qadınlar hansılardır? Sarışınlar. Olan cinlər. Sarışın qadınlar. Həm mehman. Ümumiyyətlə, qadın məncə gülməməlidir. Daşudan. Daşudan deyir qadınlar. Əl çək də sən də daşudan da. Mehman var verirsən cavab. Xeyr. Lətəfə, səncə, ən çox gülən qadınlar hansılardır? Rok nə əlaqəsi yoxdur? Ən çox gülən. Bir versiya, bir söz, bir cavab. Ən çox gülən. Ən çox gülən qadınlar hansılardır? Məncə, şən qadınlar olar. Şən klonlar. Şən klonlar, hə? Yox, qırmızı dodaq boyası çəkən qadınlar. Ən çox qırmızı boyadan istifadə edən qadınlar, daha çox gülən qadınlar. Spaganın ən çox nifrət etdiyi şey nədir? Günəş. Günəş? İnsanın onunla voleybol oynamağı. İnsanın onunla voleybol oynamağı, Meyman. Spaganın ən çox nifrət etdiyi şey nədir? Harasa tələsməyi. Hə, Meyman, var? Mən bir cavab deyə bilməyəcəm. Cavab deyə bilməz. Çox maraqlı bir cavab. Buyur. Yox, tərsə çevirmək də deyil. Onun belinin qaşınması.
Təsəvvürsüz doğrudan da onun üzündə üzərində qapaq var. Belin qaşları yazdıq yetim belə bir yer tapıb ora sürtüşə də bilmir. Çünki belində o skafandr var və o bellə o skafandrın arası qaşınanda o qalır belə eləyə durur. Və növbəti sual gəlir. Malayziyada yaşayan bu cütlük aralarındakı yaş fərqinə görə seçilir. Sizcə bu ər-arvad arasında nə qədər yaş fərqi var ki, bütün dünyada bunlar seçilir? Bum. 42. 42. 50. 50. 60 ola bilər. De. 60-ın üzərində də mi? 60-dan çox. 60-dan çox. Bəli. 83 yaş. Bəli. Arvadın 105 yaşı var. Ay maşallah. Yox, yox, yoldaşının 105. Arvad 105 yaşında arvad olar. Lazım deyil. 105 yaşında arvad lazım deyil. 105 yaşında kişi, 22 yaşında qadın. Bəli. Siz daha yaxın edin cavaba görə. Balıq qulağını qulağımıza qoyanda eşitdiyimiz səs əslində nəyin səsidir? Aa, bu sual bir dəfə də səslənir. Mədəmizdəki daşın. Mədəmizdəki daşın. Timsah oturub yanınızda, ehtiyatlı ol. Hə? Dəniz. Dəniz deyil. Mən də dəniz deyirəm. Dəniz deyil. Elə bil ki, skvaziyak eləyir də bu qulaqdan o biri qulaq. Ay, Allah uzaq eləsin. Skvaziyak edirdi. Qan. Yox, hava keçin, nə? Qaz. Hə, qulaqlardakı damarlarda axan qanın, onlar dünən eşidirlər, sual olsun özəlliyi. Uşaqlar dünən dərsə keçirlər. Dünən heç bilmirlər, dünən belə oturmuşlar. Beləliklə, alqış yaxşılarımızı, yaxşı. Uşaqları. Mən indi istəyirəm ki, mehman qardaşımızdan bir gözəl mahnı gəlsin, dinləyək. Yenə sabah olacaq, yenə güneş doğacaq. Amma sən olmayandan sonra həyat mənim üçün dayanacaq. Tutduğum o əllər, baxdığım o gözlər, səni görməyəndən sonra qaranlığa məhkum olacaq. Susamışam, susamışam sensizliyə, susamışam gözlərimə, həsrətin yangısı var, susamışam. Çünkü
teşekkürler, teşekkürler, teşekkürler. Bizde ise reklamlar. Teşekkürler Victoria, teşekkürler minnettarıq Vüsal ve Rabi. Teşekkür bilmem o mikrofonu biraz tez koydum. Eyb yok. Bəli, bizim değerli sponsorumuz təbii sakitləşdirici Sedaflor Bey'e alqışlar rica edəcəyəm. Gürültülü alqışlar. Əziz hörmətli tamaşaçılar, bilirik ki, həyatda işdən sonra yorğunluq olur, gərginlik olur, qorxu hissi, həyəcan, ailə məşəhət problemlərindən yaşadığımız o ağrılar və eyni zamanda yoldakı tıxaclar bütün bunlar bizim əsəbimizi koruyur və bir stres yaranır. Bax, bu stresdən azad olmaq istəyirsinizsə, mütləq Sedaflor B qəbul edin. Çünki Sedaflor B bütün bu simptomlara qalib gələrək sizi sağlam edəcək. Təşəkkürlər bizim edirik. Çox sağ olun, minnətdarım. Ve bilirəm, tamaşaçıların xahişində mən bir mahnı oxumaq istəyirəm öz repertuarımdan. Yox, qoy Çingiz oxusun, mən sizə oxuyarım. Gəl Çingiz. Sizdən sonra, ancaq sizdən sonra. Hə, ancaq sizdən sonra, Azər müəllim. Yəni bu şərəfə... Gəl Çingiz, gəl. Mən oxusam burada heç kim qalmayacaq. Gəl görək, tez. Bəli, o silahı da götür. Oyna mehriban dolan. Qaytar onu evinə, bəs otellərdə qaldı. Alqışlar Çingizə. Hasretinle yandı gönlüm, yandı, söndü gönlüm. Evvel yükseklerden uçtu, düzeyindi şimdi gönlüm. Aramızda karlı dağlar, hasretin başa geldi, olmaz işler yokluğunda, bitti gönlüm. Gelecektin, gelmez oldu, halimi sormaz oldu. Yaralarımı sarmaz oldu, hasretinle yandı gönlüm. Aramızda karlı dağlar, hasretin bağrımda kışlar. Başa geldi, olmaz işler okulunda, söndü gönlüm. Gözlerimde kanlı yaşlar, hasretin bağrımı dağlar. Başa geldi, olmaz işler yokluğunda, söndü gönül. Teşekkürler.
Çok güzel. Ceykası var. Yok, sakla ceykası, sonra ileri ceykası. İndi bizim tamaşaçımız var. Bəli. Alo deyirik tamaşaçımıza. Alo. Alo. Alo, alo, alo. Bəli, alo. Bəli. Bəli. Salam əleyküm. Salam, axşamınız xeyir. Axşamınız xeyir. Kiminlə danışıram? Aysel xanımla. Aysel xanım. Necəsiz Aysel xanım? Sağ olun, yaxşıyam. Siz necəsiz? Çox sağ olun. Evdəkilər çoxdur yoxsa tək qalmışsınız? Yox, çoxdur. Hə, yemək yeyiblər? Böyük ailədir. Böyük ailədir. Maşallah, maşallah, evet. Maşallah. Yemək yemişsiniz yoxsa hələ yiyəcəksiniz? Yox, artıq yemişik. Soruşmaq olar mı, nə yemişik? Nə yemişik? Azərbaycanın milli yeməyi, soğuz yemişik. Nə yemişsiniz? Soğuz. Aha. Əla, əla, nuş olsun deyirəm. Deməli, onda oyuna hazırsınız. Bəli, enerji dolu hazırsınız. Enerji dolu hazırsınız. Və sualın cavabı? Aha, sualınızın cavabı belə olur ki, amma dönmək olmaz. Nə olmaz? Yalanla dünyanı dolanmaq olar, amma geri dönmək olmaz. Aha, mən bir də o sualı oxuyum. Çox maraqlı bir sual idi, yəni atalar sözü idi. Mən istəyirəm onu bir daha oxuyum. Tamaşaçılığım var ki, o bilməlidir ki, o nə sual idi ki, dönmək olmaz. Deməli belə, yalanla dünyanı dolanmaq olar, amma dönmək olmaz. Bəli, alqışlar rica edirik. Musiqini dinləyirsinizmi? Yəqin ki, dinləyirsiniz. Bəli, dinləyirəm. Ən çox hansı janrda? Mən ən çox klasik musiqini xoşlayıram. Hə? Ya, olub içinizdən belə keçibmi birdən istəmirsiniz ki, özünüz bir şey oxuyasınız? Niyə ki? Oxuyuram arada. Ha, bak, ən çox, bak, o birdən belə yemək pişirəndə mi? Nə bilim, nəsə? Bəli, bəli. Nə oxuyursunuz? Hansını oxuyursunuz? Yemək pişirəndə, əhvalımız yaxşı olanda. Nə oxuyursunuz onda? Ən çox Sarı Gəlin mahnısını xoşlayıram. Bəlkə bir bağlaca oxuyaq? Əgər xoşuma gəlsə, oyun oynamadan bileti verəcəyik. Yəni, mən yaxşı mahnı oxusam, oyun oynamadan bileti verəcək. Əgər xoşumuza, auditoriyanın xoşuna... Yox, auditoriya hər şey xoşuna gəlir. Yox, auditoriya yox. Mənim xoşuma gəlsə, çünki o da sizin kimi tamaşaçılardır, istəyirlər ki, o da siz. Mənim xoşuma gəlsə, mən, bəli, oyunsuz bilet təqdim edəcəyəm. Buyurun, hazırıq? Bəli, hazıram. Diqqət. Aha. Aha. Oxuyum. Gözləyirik. Buyurun. Saçın ucun hörməzlər, gülü solu. Neçənci xanadan başlayaq, xanım? Neçənci xanadan başlayaq, xanım? 1, 2, 3, 4. Hansından başlayırıq? Hansından başlayaq? Neçədən? Siz necə məsləhət görürsünüz? Mən məsləhət görürəm ki, 3-dən başlayaq. Bir başa 3-dən? Bəli, bəli. Aha, onda qırmızı olsa sizliyə olardı, Hazır bəy. Qırmızı olsa, bəli, mənliyə olacaq. Çünki mən çıxacam, qırmızı çıxacaq oradan. Bəli, dəqiq mənliyə olacaq, boyun qaçıra bilməyəcək. Bilet gözləyir, axı, ona görə deyirəm. Əgər uçsaz bilet sizindir, narahat olmayın. Sizdən qabaq bir xanım oxudu, xoşumuza gəlmədi, ona sağ ol dedi. İndi sizinlə oynayırıq. Buyurun, üçüncü xanadan başlayırıq. Bəli, başlayaq. Mən addımlayıram üçüncü xanaya. Nə var, nə gülürsən, var burada. Beləliklə, üçüncü xanaya addımlayıram. Diqqətli olun. Yaşı! Ay, gözəkdir. Davam edirik. Davam edirik. Siz yenə deyin, mən deyim, siz açın. Mən deyim, elə mi? Bəli. 6, 7, yoxsa 8? Aha. 8! Aha. Mən elə istəyirəm ki, 8-də yaşıldı. Gedək 8, gecək? Aha. Aha. Məsuliyyəti boynunuza götürürsünüz, yəni qırmızı çıxmayacaq. Götürürəm boynuma məsuliyyət. Onda 8. Qırmızı çıxmayacaq. Çıxma, çıxma, çıxma. Yaşıl sevdiyim rəylik, o yaşıl çıxsın. Çalışıram yaşıl çıxsın. Qırmızı çıxmasın. 8-ci xanaya addımlayıram. Bəli, buyurun, buyurun. Addımlayın. Yaşıl! Çox sağ olun, Azər Bey, təşəkkür. 11 yoxsa 12, bu dədə bəlkə siz seçəsiniz. Mən 2 dəfə addımladım, 3-də məndə alınmır, həmşə qırmızı çıxır. 11 yoxsa 12? 12 rəqəmi seçim. 12 rəqəmi. Son qərarınızdır. Bəli. Mən deyirəm 11. Siz? 12. Hə, onda 11. 11. Siz deyir, sizə 11. Mən demirəm, siz deyin. 11 yoxsa 12? 11 yoxsa 12? Ya, onu yox, hansını seçirsiniz, onu deyin.
Yo, mən qızımdan soruşuram. Ha. Buyurun. 12? Deyil, 12. Diqqət, 12-ci xanaya Azər Axşam addımlayır. Onun heç bir Buyur. Günahı yox da, o yalnız addımlayır. Ay da. Evet. 16 yoxsa 15? 16 yoxsa 15? Bəli. Bu dəfə kömək eləsəz olar? Bu dəfə kömək eləsəm olar. Bayaqdan kimsə kömək eləyirdi. Kim idi kömək eləyən? Yox, üçüncünü özüm. Ay yoldaş, keçə dərəvə də bayaqdan camada kömək eləyirsən burada. Yox, narahat olmayın. Yola saldım, getdi. Yola saldım çünki artıq saatlarımız keçir yavaş-yavaş. Axşamdan gecəyə keçirik. Mən Azər gecə sizlə davam edirəm. 15-16. 15-16. Mən deyirəm 15-dir. Qoy tək rəqəm olsun. Olsun, olsun 15. Olsun. Belə ilə biz 15-ci xanaya addımlayırıq. Addımlayın. Addımladım. Keçdim 15-ə. Yaşa! Yaşıldı. Artıq mən də həyəcanlanıram. 18, 19, 20. Qonaqlardan soruşaq bəlkə. Qonaqlar. Bax, Çingiz yeri rahatlayıb özü üçün. Azər, xahiş edirəm, biraz yavaşdan danışın. Başla, qardaş, üzr istəyirəm, üzr istəyirəm. Dönə-dönə üzr istəyirəm, başa düşürəm səni, başa düşürəm, başa düşürəm. Üzr istəyirəm, dönə-dönə üzr istəyirəm sizdən. Amma bir də olmasın, xahiş edirəm. Başla, o nə demək, bir də olmasın. Siz rahat söhbətiniz edin. Bu dəfə qırmızı yanacaq, bu dəfə qırmızı yanacaq. Yox, əşkilər, sən onun qırmızını bayaqdan yandırmışsan. Keç özür efəm. 18. 18. Bəli, o daşda qalıb, hələ də daş dövründə qalıb. 18, 19, 20 xanım, ola çətin kömək eləsinlər. Öç özünə kömək eləyə bilmir. 18. Ay, aha, qırmızı məncə. 18. Siz də buradasınız. 18. Ay, Allah! Buradayım, 18 olsun. Sizin biraz başınız qarşınızda söhbət edin. Sizin biraz yox, sizin əməlli başlı başınız qarşıb orada. Musiqi yəmək. 18. 18. 18 deyirlər. Seçək. Yəqin ki, xəbərləri var da, qırmızıdır, yaşıldı. Onların heç inanın ki, bilmirlər ki, haradadırlar. İndi onlar heç burada döyürlər, onlar göylərdədirlər. Hə, bilədim, indi ayırdılar. 18. 18-ə addımlayıram. Addımlayın. Addımladım. Qırmızı. Yaşı! Yox, onlar buradadırlar, buradadırlar. Buradadırlar. İndi son xanada siz qərar verməlisiniz, bəli. Bax, bu oyunun qaydası belədir. Aha. O nə səs idi? 21, 20... Bizdə evdə olmadı, sizdə olur. Ha, can? Canınız bir bəla, deyirəm, bizdə evdə olmadı o səs, sizdə oldu nəsə. Lazım idi sənə. Azər, Azər efirdə misə necə eşidilir? O səs tərəbi ikisindən çıxır. Onu musiqi efirdə... yaxşı çək. Vay vay, dəhşətlə. Musiqi səsi idi, musiqi. Musiqi səsi idi. Təki musiqi səsi olsun. Narahat olmayın, dəqiq musiqi səsi idi. 21, 22 yoxsa 23? 21, 22 yoxsa 23. Bəli, hansı olsun? Sakit, heç kimdən səs çıxmasın. 21, 22, 23. Va, əsl səs indi çıxacaq, diqqətli olun. Hansıdır? Bayaq dediniz ki, Azər. Hə? 22 yaxşı olar, yoxsa? Bayaq dediniz ki, canım bir bəla, mən böyük bəlayam. Mən deyirəm, gəlin elə 21-i seçək, mən belə deyirəm. Seçin Azər bəy. Əgər ürəyinizə gəlirsə, deməli yaşlı olacaq. Bəli, ürəyimə gəlir ki, qırmızı. Yəqin ki, günün sonuncu tamaşaçısıyam da bu günün. Mən ürəyimə gəlir ki, orada qırmızıdır. Vaxt olmaz, zəng eləcək. Mənim ürəyimə gəlir ki, orada qırmızıdır. Qırmızı. Siz deyin, mən deməyim də. Mən istəmirəm axırda ya mən deyib udasınız, ya mən deyib uduzasınız. Deyib utsam deyəcəklər ki, öz adamıdır. Deməyib utsam deyəcəklər ki, öz adamı döyüldü, duzdurdu. Yo, mən elə burdan deyim də, mən heç birinizin adamı deyiləm. Mən yəni zəng eləyəm. İnandılar sizə. Bu deyil, auditoriya bayaqdan belə oturur. Görəsən, bu kimdir belə çox danışır Azərlə? 21-22, evlə qohumumsan. Buyurun, yox, deyin xanım. Yox, danışıram da, çünki ixtisası müəllimədir, ona görə. Bəli, xanım, yox, ona görə, evlə qohumumsan, ona görə. 21-22, siz deyin, rica edirəm, çox xahiş edirəm, hörmətli müəllim. 21 qızım deyir, qızım da deyir, daha doğrusu. Bəli, qızımızın dediyinə görə biz 21-i addımlayırıq.
İnşallah yaxşı olar qurban olar. Buyurun. Baş üstə. Diqqət, biz 21-ci xanaya addımlayırıq. Yaxşı addımlayın. Xana 21. Hay bravo! Mən təbrik edirəm sizi, hörmətli xanım. Çox sağ olun. Çox maraqlı iştirakçıydınız. Çox maraqlı bir insan idiniz və bu alqışlar sizədir. Buyurun. Bileti qazandınız. Mən sizi təbrik edirəm. Təbrik edirəm. Bəli. Və hörmətli qonaqlar, indi hər kəsə belə sual səslənəcək. Mənə maraqlıdır. Bax, Həfi xanım, siz xaricdə Azərbaycanı musiqi baxımından təmsil etmişsinizmi? Qalibiyyət olubmu? Bax, bu barədə hər kəs qısa-qısa məlumat verəcək. Çox rica edirəm. Elə yayda biz Koreyada idik və çox möhtəşəm tədbirlərlə 10 gün hansı içində... Hansı Koreya? Şimali yoxsa Cənub? Cənubi Koreya. Cənubi Koreya. 10 gün içində 20 konsert verdik. İnanılmaz bəyəndilər bizim musiqilərimizi. Və ondan da ziyadə, birazdan ifa edəcəyim hədəf mahnısı. Almanya'da dünya ilində 3-cü yerə daxil olmuşdu. Qulaq asırıq. İspanya'da isə 1-ci yerə layiq görüldü. Bravo. Təşəkkürlər. Buyur. Bəli. Yani, o bayaqki daş nə yerdə qaldı? O daş nə elədin sən? Mən o daşı çox fikirləşirəm, əsərdəndir. O daş niyə timsah o daşı yeyir və niyə... Dənizin dibinə çökmək istəyir. Yəni, mən şübhəli qaldım orada. Belə eləyək, mən sənə o dalğıc paltarı taparam. WhatsApp var, mən sizlə... Gedərsən, dəqləş... o timsahın özündən soruşarsın. Okey, hal-hazırda qrupla fəaliyyət göstərirəm. Palmas qrupundan. Çoxlar artıq bilir ki, son zamanlar qrupla tez-tez görünürəm. Və Palmas qrupundan yeni bir mahnı da yazdırmışıq. Yaxın zamanda klipin təqdimatı olacaq və konsertlər planlaşdırırıq. Demək olar ki, artıq məclislərə belə tək etmirəm, artıq qrupla gedirəm. Gözəl, gözəl. Uğurlar diləyirik, uğurlar diləyirik. Mən nəyi soruşacağım? Yarışmada təbii ki, kiminsə dəstəyə bizim ehtiyacımız var. Yəni, hansı tərəfdən daha çox dəstəyə gəlirdi mehmana və indən sonra nələr gözləyir mehmana, hansı işlər var qabaqda? Yarışmada təbii ki, bu Azərbaycan xalqından ən çox dəstək gəlirdi və mənim ifam kim bəyənirdisə, onlardan dəstək gəlirdi. Ən çox da dəstəyi mən burada deməliyəm, çünki bildiyiniz kimi mən Naxçıvanlıyam, Naxçıvan Muxtar Respublikasına mənə çox dəyişək. Sən Naxçıvanlısan? Bəli, bəli. Ay, qarda, sən səhv oturmuşsan, gəl bura görək, başıma dönərəm sənin, otur, bunu əvvəldən deyəndə sənin. Azərbaycanımızı bölgələrə bölmürük, bölmürük, bölmürük. Yox, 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 mən bölgələrə bölmək istəmirdim, sadəcə olaraq. Təbiidir ki, bu... Əslində, mənim də bir tərəfim gedib çatır. Əslində, elə də gecdir, bayaqdan deyərdik. Buyur, qardaş, mehman, buyur. Beynişin axına qədər sən danışacaqsan, buyur, qardaş. Bəli, bəli. Bölgələrə bölmək istəmirəm, xanımımız dedi. Təbiidir ki, yəni ən çox dəstəyi mən Naxçıvandan aldım, Muxtar Respublikadan aldım. Hər kəsi burdan salamlayıram, bütün Naxçıvanlıları. Bütün Azərbaycan xalqını salamlayıram. Bütün Azərbaycan xalqını da salamlayıram. Bəli, biz də inşallah gələn ayın 12-si Türk Vicinə gedəcəyik bu müsabiqə ilə əlaqədar olaraq. Əla. Və mən də Azərbaycanı təmsil etmişəm xarici ölkədə. Aha. Mən Naxçıvan Dövlət Filarmoniyasında işləyərkən biz Ankarada konsertdə olduq. Biz Azərbaycan adından getmişdik, təmsil eləmişik və mən sabah da biz Ankara'ya yola düşürük, orada konsertimiz olacaq. Türklərlə bizim mahnılar improvizasiya. Ona nə vaxtı? Nə vaxt o edirik? Gələn ay gələn ayın 12-si inşallah. Uğurlar, uğurlar diləyirik. Uğurlar diləyirik. Çox sağ olun. Uğurlar diləyirik. Bu yer mənə bəs elədi, siz keçin. Uğurlar diləyirik və bizim dəyərli rep deyən qardaşlarımız. Sizə də yəqin ki, dəstək olub. Əlbəttə, əlbəttə bizə dəstək olanlar çoxdur və biz istəyirik ki, yenə də dəstək olsunlar, çünki biz daha gözəl şovlar hazırlamaq istəyirik. İlk öncə istərdim ki, bizə Facebookdan necə yaxın, yəni bizi tapsınlar, yazsınlar, Naxtpul o səs Türkiyə bizim bu səhifəmizdir, ona like verib və bütün gündəmdə olan... Naxtpul, yəni elə bilərlər, Naxtpul ödəmək lazımdır, yox, ödəmirsiniz daha, adı da Naxtpul. Bəli, yəni bizi oradan həm izləyə bilərlər bu cür. Bir də ki, qardaş da bəyək qeyd elədi, Türk Vision-dan bağlı. Türk Vision-dan mən də gedəcəm Türk Vision-a, mən Gürcüstandan müsif olaraq gedirəm Türk Vision-a və bizim də artıq seçmələrimiz qutarıbdır. Juniorlardan Şaban adında bir uşaqdı 14 yaşında, böyüklərdən də Anar Əskərovdu, o da Yeni Ulduzda 4-cü yer almışdı. Bəli, Şabanın gözləri görmür, bilirlər. Huzurlu uşaqdır və çox gözəl ifaçıdır. Grand Prix mükafatını alıbdı Praqada. Gözəl. Bəs gözəl bir iş çıxarlar. Şabanla biz Latviyada olmuşuq. Mən salam söyləyirəm onun valideynlərinə də. Biz də salam söyləyirik. Alqışlayırıq onu, ürəkdən alqışlayırıq.
Sonda bunu demek istərdim ki, yani bize çok yerden destek olurlar. Tambov'dan destek olanlar var, Türkiye'den destek olan var, Azerbaycan'dan destek olan var. Herkese teşekkür etmek istedik. Sağ olsunlar, her birine minnettarıq. İnşallah ki onların yüzünden ağ çıxar her zaman. İnşallah. Mən sizin her birinizde tabii ki uğur diliyorum. Çünkü sizin uğrunuz Azerbaycan'ın uğurudur. Çünkü siz harada olsanız da, hara geçsiniz de, elə danışanda biləcəklər ki, bu insan Azərbaycandır. Mehman sözün varsa buyur. Bəli, mən biraz mövzudan qırağa, kənara çıxmaq istəyirəm. Mən bayağı oxuduğum mahnının müəllifini demədim. İlkin Həsənə buradan təşəkkürümü bildirəm. Söz musiqi İlkin Həsən qardaşımızındır. Çox sağ olsun, minnətdarım. Sağ olsun, bildirəm. Sağ olsun. Mən də bir şey demək istəyirəm. O krokodil bayağı fikirləşirəm sərdən. Ay, bu hələ də timsahda qalıb, ey. Onu mənə deyərsiz də sonra. Mən səni timsahın özü ilə calayacağam. Sən onun özünlə söhbət edersen, o bir gündən sonra daşıtmayacaq. Çünkü səni yiyəndən sonra sən uzun müddət onun mədəsində qalacaqsan, daş əvəzi. Öldürüb səhərdə, daş belə gəldi, daş belə getdi. Və mən onu arzu edirəm ki, Azərbaycanın bütün gəncləri, bütün belə deyək, insanları Azərbaycanı sevsin. Azərbaycanı təmsil edən insanlara dəstək olaq. Onlara hər zaman alqışlarımızla, sevgimizlə, məhəbbətimizlə. Çünki incəsənət aləmi çox incə bir aləmdir. Həqiqətən çox kövrək bir aləmdir. Və inanın ki, hər bir aktyor, hər bir musiqiçi, hər bir müğənni ifa edəndə bəlkə də zalda hansısa bir tamaşaçı öz probleminə görə belə oturub. Amma çox qəribədir, o qədər kövrək oluruq ki, həmin oturan insanın bizə qarşı bəlkə belə oturub deyə düşünürük. Yəni, o qədər tez qırılmağa, küsməyə hazırıq. Ona görə də heç bir zaman sevginizi əksik etməyin. Çünki sizin sevginiz, sizin alqışlarınız bizim 13-cü maaşımızdır. Yəni, qanararımızdır. Və son sözümüz var mı? Nə demək istəyirik? Bax, buradan. Deyil. Buyurun, kimi salamaq siz? Salamlayın. Mən buradan salamlayıram hər kəsi, misal kimi gəlirəm, bizi dəstək olanları. İstanbulda Rauf qardaşımızı salamlayıram, Araz qardaşımızı, İslam Çobanovu salamlayıram, Tambovda Rəhim qardaşımı salamlayıram və bütün hər bir kəsi, kimi ki, əməyi zərrə qədər gedir, haqqlarını halal eləsinlər, Allah var eləsin onları. Gözəl. Var mı salamaq istədiyiniz? Buyurun. Mən də salamlayıram, evdəkiləri salamlayıram, valideynlərimi salamlayıram, qohumlarımı, dostlarımı. Mənim dünən dostumun ad günündə onu təbrik edirəm və Facebook səhifəsindən Nadir müəllim vardı, onu da ad günündə onu da təbrik edirəm gördüm və ATV-nin rəhbərliyinə təşəkkürümü bildirəm. Bizlərə, biz cavan kadrlara belə gözəl şərait yaradır, verilişlərə çıxaldır, özlərin minnətdarlığımı bildirəm. Çox sağ olsunlar. Əlbəttə, əlbəttə. Buradan Çingizin adından o timsah qardaşımıza səbirli ol deyirik, gələcək, gələcək, keç tez gələcək. Mənim təşəkkürüm yalnız və yalnız sənədir, Azər. Həqiqətən, tanıdığım bir nömrəli aparıcısan, başqaları inciyə bilər, istəyir incəməsin, öz işləridir. Amma sənə çox hörmət edirəm və xeyir uğur olsun verilişin. Çox sağ ol, təşəkkürlər. Mən də bütün Azərbaycan xalqını yenə də bu gözəl bayram münasibəti təbrik edirəm və ATV kanalına dərin-dərin minnətdarlığımı bildirmək istəyirəm. Mən də ATV kanalına bütün əməkdaşlarını salamlayıram. Çox sağ ol, təşəkkürlər. Ta qapıdan tutmuş, bizi burada mühafizə edən dostlarımızdan. Təşəkkürlər. Yuxarıya qədər hər kəsə minnətdarlığımı bildirəm, çünki hər zaman onların dəstəyini biz hiss edirik üzərimizdə. Bir sənətçi olaraq minnətdaram. Mənim də təşəkkürlərim var burada, maşallah gör, nə qədər insan var burada. Təşəkkürlərimi bildirmək istəyirəm. Marsda yaşayan, bəli, təşəkkürlər gəlir. Təbii ki, bizim Edelweiss-ə gürültülü bir alqışlarla təşəkkürlərimizi bildiririk. Möhtəşəm güllərə görə, çox sağ olsunlar. Dərin təşəkkürlərimi bildirəm bugünkü geyimə görə Network Fabrika geyim mağazasına. Minnətdaram, çox sağ olun. Təşəkkürlər bildirəm bizim dəyərli Victoria-ya, Rüsal qardaşın başda olmaqla, Rabil qardaşın başda olmaqla təşəkkürlərimi bildirirəm. Və bizim dəyərli sponsorumuz, təbii sakitləşdirici Seda Flor Bey-ə almışlar rica edəcəyəm. Çox sağ olsun. Və ATV.az saytına təşəkkürlər, informasiya dəstəyinə görə təşəkkürlərimizi bildiririk. Yenə də alqışlarımızla və dərin təşəkkürlərimizi bildiririk. Bu verilişi ərsəyə gətirən insanlara, hər kəsə dərin təşəkkürlər. Və təbii ki, mən də elə bir kollektiv üzvü kimi ATV ailəsinin adından sizə çox sağ olun deyirəm. Bəli, ATV kanalı hər bir zaman gənclərə dəstək olub və bu yolda da işini davam etdirəcək. Çünki gələcəyimiz
gənclərdir və ümidimiz də siz gənclərsiniz. Çünki biz hər zaman sizinlə fəxr edirik. Mən laf özümü qocatdım. Ona görə də Allah sizin hər birinizin yolunu bana açıq eləsin. Açıq, açıq olsun yol. Azər bəy, sizinlə də eyni proqramda olmaq çox böyük bir zövqdür. Çox sağ ol, Allah razı olsun. Təşəkkürlər. Tez-tez çağırın, tez-tez. Tez-tez çağıracağım sizi, tez-tez. Evə gedəcəyəm, Çingiz, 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 Çingiz. Narahat olma. Və gəli yaxınlaşdıq sonra, sabah görüşəcəyik. Auditoriyama, alqışlara təşəkkürlərimi bildirirəm. Çox sağ ol, minnətdarım. Dəyərli operatorlara, rejissorumuza və bütün içib qrupuna təşəkkürlər. Və mahnı gələcək. O dediyiniz Almanya'da üçüncü, İspanya'da birinci yer əldə etmiş. Hədəf. Hədəfimiz... Bəli, qalibiyyətdir.